اللهم صل على محمد وآل محمد وعجل فرجهم. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيب إله العالمين طبيب قلوبنا وشفيع ذنوبنا أبي القاسم محمد sallallahu aleyhi ve alihi ve sellem ve alihi tayyibin tahrin ve la'natullahi ala a'daihim ecma'in. Amma Allah tebarek ve teala Kur'an-ı Kerim'de buyurur: "Eûzu billahi mineşşeytanirracim. Festegim kema umirte ve men tabe ma'ak." Ya Resulullah, özün ve ümmetin daimen Allah tebarek ve teala'nın emr ve gösterişlerinin ve ilahi adaletin berpası uğrunda mübarizede mühkem ol, istikamet göster ve başka bir ayede Allah tebarek ve teala buyurur ki: الذين قالوا ربنا الله ثم استقاموا. Onlar ki Allah tebarek ve teala'ya iman getirirler ve onun buyurduklarının öz ferdi ve ictimai hayatında tətbiq edirler ve bu yolda möhkəm son nəfəsə kimi möhkəm olurlar. Allah tebarek ve teala onlara müjdə verir mələikələrin vasitəsilə ki, belə bir cəmiyyət, belə bir fərd, belə bir ictimaiyyət əgər Allah təbarikə və təalanın əmr və göstərişlərinə, onun göstərdiyi hidayət yoluna tərəf möhkəm gəlsələr və bu yolda olan maniyəni ilahi qüdrətlə, ilahi eşqlə dəf eləsələr və bu yolda mübarizə apara bilsələr, və la xofun əleyhim və la hun yəhsanun. Belə bir cəmiyyətdən ötürü, belə bir fərdin istər ailəsində, istər ictimaiyyətində, istər o xalqın, o ümmətin müstəqilliyində, torpaqlarının qorunmasında və ilahi hədəflərin, ilahi həqq ədalətin, hüquqların tam şəkildə bərpa olunması yolunda mübarizədən heç vaxt nə qorxacaqlar, nə çəkinəcəklər, nə qəmləri, qüssələri olacaq, nə vaxt düşmən istər xaricdən, istər daxildən belə bir ümmətə, belə bir ictimaiyyətə, belə bir fərdə həmlə eləsə və çətinliyə düşsələr, onlar Allah təbarikə və təala tərəfindən daimən himayədədirlər və qələbə daimən onlarlandır və müjdələr ki, cəmiyyətin mübarizə yolunda onlara gələn qorxu, hürçü, qəm, qüssə bu cür cəmiyyətdən, bu cür fərddən, bu cür ictimaiyyətdən daimən uzaqdadırlar. Təbii ki, müvəqqəti həyatda Allah təbarikə və təala belə bir cəmiyyəti həmişə başı uca edər, onlara daimən izzət gətirər, o xalqın izzəti Allahın izzətindən izzət alar. İnnəl izzətə lillah və lirrəsul və lilmuminin. Qur'an-ı Kerim buyurur ki, əgər müstəqillik istəyirsən, əgər izzət istəyirsən, əgər qüdrət istəyirsən, əgər istəyirsən ki, sən dünyada, cəmiyyətdə, bəşəriyyət içərisində şərəfin, ləyaqətin, müstəqilliyin səni də bir sayalar, səni də bir insan hesab eləyələr və sənlə hesab-kitab çəkəndə ciddi olalar və səni qul kimi manqutlaşdırmayalar və sənin torpağa təcavüz niyyətində olmayalar, onu bil ki, bütün qüdrət, bütün izzət, bütün şərəf,
bütün şan, bütün şöhret, hansısa bir millətçilikdə, hansısa bir şovnizmdə, hansısa bir boş-boş, cəfəng-cəfəng, mənasız-mənasız ideyalarda yox, yalnız Allah'ın yanındadır. İnnəl izzətə lillah. Bütün izzət Allah təbarikə və təaladandır. Bütün qüdrət Allah təbarikə və təaladandır. Bütün varlıq Allah təbarikə və təaladan qüdrət alır, izzət alır. Amma insandır ki, bəşərdir ki, ona verilən o müvəqqəti ixtiyar və iradə azadlığından istifadə edir, sui-istifadə edir, cinayət törədir, zülm edir, zülmkarlıqla məşğul olur. Öz şəxsi mənafiyəsinə görə bütün xalqın, bütün elin, bütün insanların qanına əl batırmağa hazırdır. Təki bunun vəzifəsi olsun, təki bunun şəraiti yaxşı olsun, mənafiyəsi olsun. Amma millət, xalq, cümlə cəhan batsa da batsın, nə işin var? Düşmənlərə möhtac olur olsun, nə işin var? Ağa İmam Hüseyin əleyhissalamın Kərbəlası ki, biz bu Kərbəlanın hələ Məhərrəmin, Aşuranın təsirindəyik və Həzrəti Zeynəbiyyə günlərin yaşayırıq və əsrlərin kəsik başlarla karvanda hərəkəti və Kufədə, Şamda qoğalar və bu çətinliklər və Ərbəin yolu ki, artıq Ərbəinə tərəf gedirik, bu yolu gedənlər görüblər və getməyənlər də inşallah Allah təbarikə və təala qismət eləsin. Aşuranın nuraniyyəti, Aşuranın müqavimət və mübarizə nuru qiyamətə qədər bütün izzət, şərəf və azadlıq sevən ilahi bəndələrdən ötürü, Allah bəndələrindən ötürü daimən hidayət çırağıdır. Necə Allah təbarikə və təala Həzrəti Rəsulü Əkrəmə sallallahu aleyhi və aleyhi və səlləm Meyracda Ağa İmam Hüseyn əleyhissalamın İnnəl Hüseyn misbahul hüda və səfinətun nicat həqiqətən Ağa İmam Hüseyn əleyhissalam hidayət çırağı və nicat gəmsidir. İlahi kəlmələri, hədisi cənnətin qapısının ərş-i əlasında göstərir. Biz bu minvanla yenə də Aşuranın Quran səhifələrində cilvələnməsi və Peyğəmbərlərin tarixində belə bir mübarizəyə oxşar mübarizələrin nuraniləşməsi ilahi ayələrdə bəşəriyyətə nümunələr göstərilməsi və bəşəriyyətin sonuncu kitabı olan Qur'an-ı Kerimdə nümunə olaraq əgər biz Aşuranı tətbiq edə bilsək Qur'an-ı Kerimin ayələrinə Həzrəti Əbu Abdullah Hüseyn əleyhissalamın və onun sadiq Əhl-i beyti və köməkçilərinin 72 şühədanın məqamın zərrə də olsa dərk eləyə bilərik. Bizim keçən bəhslərimizdə Aşura Kərbəla səhrasında xırday uşaqların və yeniyyətmələrin qəhrəmanlığı və Allah təbarikə və təalanın onlara verdiyi məqam və ona oxşar hadisələrin Qur'an ayələrində İlahi mübarizə meydanında meydana gətirilməsinə işarələr olundu. Həzrəti Musa əleyhissalamın uşaq vaxtından körpə beşikdə mübarizə meydanına gətirilməsi ilahi hökmü və ilahi hikmətlə, o cümlədən Həzrəti İsa əleyhissalamın yenə də ilahi göstərişlərlə mübarizə meydanına gətirilməsi və bugünkü bəhsimizdə də
digər bir ulul əzm peyğəmbərin həyatına işarə edirik və bu da Allah təbarikə və təalanın Qur'an-ı Kerimdə İbrahim surəsinin 37-ci ayəsində Həzrəti İbrahim əleyhissalamın ilahi eşqlə mübarizəsində zülmə qarşı, zülmkarlığa qarşı zamanəsinin ədalətsizliyinə və bütpərəstliyinə qarşı mübarizədə verdiyi imtihanların bir parçasına Allah təbarikə və təala işarə edir Qur'an-ı Kerimdə. Və bu səhnədə, bu imtihan səhnəsində yenə də körpə uşaq, xırda körpə uşaq meydana gəlir Allah təbarikə və təalanın hikməti ilə. Və Kərbəla səhrasında, Aşurada biz yenə də xırda uşaqlar, o cümlədən Həzrəti Əli Əsğər əleyhissalamın qundaqda meydana gəlməsinə gər təsəvvürə gətirsək, görərik ki, Ağa İmam Hüseyn əleyhissalam hansı ağır və çətin imtihanlardan üzü ağ çıxdı və bəşəriyyəti bu yolda mat məhtəl qoydu. Həzrəti İbrahim əleyhissalam bildiyiniz kimi çox fitnə fəsad olan bir cəmiyyətdə Peyğəmbərliyə seçilir və Allah təbarikə və təala tərəfindən neçə yerdə ağır imtihan verir və bu ağır imtihandan sonra Allah təbarikə və təala onu imam qərar verir və Qur'an-ı Kerimdə ona duasının müqabilində Allah təbarikə və təala buyurur ki, sənin nəslindən pak insanlar imamlar olacaqlar və hədislərimizdə var ki, Allah təbarikə və təala Həzrəti İbrahim əleyhissalam ki, ulul əzm peyğəmbərlərdəndir. Həzrəti İsmail əleyhissalam ki, onun xırda bələydə olarkən hələ mübarizə meydanına gətirməsin və anası ilə bir yerdə ilahi imtihana aid olunması və onun evladlarından Peyğəmbərimizin nəsli vücuda gəlir və Peyğəmbərimizin özü və onun əhl-i beyti gedib Həzrəti İbrahim əleyhissalama, yəni onun evladı Həzrəti İsmail əleyhissalama gedib çatır. Bu barədə İmam Məhəmməd Baqir əleyhissalamdan hədis var, biz ona bəhsimizin davamında işarə edəcəyik. Ki Allah təbarikə və təala Həzrəti İbrahim əleyhissalama neçə ildən sonra qoca vaxtında 100 yaşından sonra hədisdə var. Həzrəti İsmail əleyhissalamı evlad verir. Oğlan evladı və bu körpəni müəyyən şəraitdən sonra müəyyən halətə vəziyyətdən sonra əmr edir ki apar bu körpəni səhralıqda bir indiki Məkkədə indiki Kəbə evinin binalarının hala olan bir yerində ki hələ orada o bina tam tikilməmişdi amma belə məlum olur Qur'an-ı Kerimdən ayədən ki Allah təbarikə və təala Kəbənin binasının həmin yerdə qərar verilmiş əvvəldən Həzrəti Adəm əleyhissalamın vasitəsi ilə o yerdə ki, Həzrəti İbrahim əleyhissalam öz həyat yoldaşı Hacərlə bir yerdə körpə qundaqda beşikdə olan bir uşağı öz evladını, yəni Həzrəti İsmail əleyhissalamı gətirir Beytullahül Həram, yəni Kəbə evinin binasının o kökü olan bir yerdə qərar verir, onun yanında qərar verir. Sonradan ki, ayələr işarə edir, Həzrəti İbrahim əleyhissalam, oğlu İsmail əleyhissalamla Kəbə evin davam elətdirir, onun binasının üzündən o binanı tikir və bugünkü Kəbə evi Məkkə-i Mükərrəmədə görürsünüz, İslamın o mənəvi nöqtəyi nəzərdən bir mərkəzinə çevrilir. Beytullahül Həram.
ki, həc ziyarəti də həmin yerdə baş verir. Allah təbarək və təala bu evin binasının, yəni əslində ilahi həqq hüquqların, ilahi göstərişin, ilahi ədalətin bərpa olunmasından ötürü və insanların bir mərkəzə, ildə bir dəfə bir mərkəzə, bir belə deyək, məhcidi müqəddəsə ki, Beytullahül Həramdır, Kəbə evidir gələcəyin bugünkü və qiyamətə qədər olan bir mərkəzin, İslam mərkəzinin, bəşəriyyətin ora cəlb olunmasından ötürü, bəşəriyyətin ona tərəf meyl edib orada bir ilahi proqram əsasında, orada bir ibadət və siyasi, ictimai bir ibadətin yerinə yetirilməsindən ötürü yenə də bir körpəni gətirir meydana, mübarizə meydanına, imtihan meydanına. Ki, Həzrəti İbrahim əleyhissalama əmr olunur ki, öz uşaqları, öz uşağıyı və həyat yoldaşıyı ki, təzə dünyaya uşaq gətirib, bu körpəni götürürsən, yerləşdirirsən filan məkanda və qayıdıb çıxıb gəlirsən. Həmin ayə İbrahim surəsi ayə 37-də bu cür bəyan olunur ki, Əuzu billəh minə şeytanir rəcim, Həzrəti İbrahim əleyhissalam belə münacat edir, onları belə bir yerdə, belə bir çöllükdə, biyabanlıqda, heç bir su, heç bir bitki, heç bir ağac olmayan, bir çölgəlik olmayan səhrada, fəqat o Beytullahül Həramın, yəni Kəbənin, Məkkə evinin, İndiki Kəbə evinin o binaları, kökləri olan bir yerdə körpə uşağı öz anası ilə qərar verir. Rəbbəna, inni əskantu min zürriyyəti bi vadi qeyri zi zər'in ində bəytikəl həram. İlahi, mən öz evladımı sənin əmrünlə, sənin göstərişinlə körpə evladımı bu hələ südəmər, heç bir dili ağzı danışmayan evladımı öz anası ilə bir yerdə öz ailəmi gətirdim. Sənin Beytullahül Həramun, yəni indiki Kəbənin fəqət o, belə deyək, kökü olan bir yerdə qərar verdim ki, heç bir orada bitki yoxdur, bir dənə səhradır və mən onları qoydum orada, çıxdım, gəldim. İlahi, Rəbbəna, niyə görə bu işi elədim? Niyə görə mən bu imtihana girdim sənin əmrünlə, öz ixtiyarımla qəbul elədim ki, bu körpə gəlsin burada, qərar tutsun, bu anası, bu əziyyəti çəksin. Həzrəti Hacər salamullahi aleyha hansı bir qəhrəmanlıq göstərir bu günləri həccə gedənlər? Həmin mərasimin bir qismətin bildiyimiz kimi orada icra eləyirlər ki, Səfə ilə Mərvə dağının arasında qaçır, 7 dəfə o tərəfə, bu tərəfə sudan ötürü uşaq, körpə uşaq sudan ötürü necə nalələr eləyir və Allah təbarikə və təala o nalələrə xatir o imtihanı Həzrəti Hacər salamullahi aleyhədən ötürü və Həzrəti İsmail Peyğəmbərin o uşaq fəryadlarına cavab olaraq oradan zəmzəm suyu çıxardır ki, o su bu gündə və qiyamətə qədər bütün bəşəriyyətə də paylasalar qutaran deyil. Və Məkkə, Mədinə bugün o sudan neçə illərdir, neçə min illərdir istifadə edir və heç də azalmır o quyu. Yəni, bir hərəkət, bir mübarizə meydanında Allah təbarikə və təala Həzrəti İsmail ki, körpə bir qundaq idi, suya görə, acdığa görə, teşniyə görə nalələr eləyirdi, onun o naləsinin, o mübarizəsinin, o anasının fədakarlığının nəticəsində ki, Həzrəti hədisdə var, İsmail əleyhissalam əyəqlərin vırır yerə ağlaya-ağlaya və o əyəqinin dabanının altından bugünkü zəmzəm quyusu fəvvara verir və ondan sonra bütün
o yoldan keçənlər elə bir ora bir şəraitə gəlib düşür ki, artıq quşlar və yoldan keçənlər və müsafirlər orada artıq bir yerə gəlirlər və orada İslam və orada ilahi göstərişlər və orada Allahın bir mənəvi mərkəzi olan, yeryüzünün mənəvi bir mərkəzi olan Kəbə evi vücuda gəlir. Və orada insanlar yığışırlar, siyasi, ibadi, ictimai bir qüdrət göstərirlər İslamda daimən və bu da səbəb olur ki, insanlar orada gedib qiyaməti dərk eləsinlər, orada ilahi eşqə daha çox tərəf gəlsinlər və hidayət olsunlar. Rəbbəna li yuqimas salat. İlahi, mən evlatlarımı bu çöllükdə, bu biyabanlıqda qərar verdim ki, sənin dinin bərpa olsun. Namaz bərpa olsun. Burada namaz fəqət quru namazdan söhbət getmir. Yəni, umumi ibadət, umumi sənin göstərişlərin bərpa olsun. Həzrəti Əli-i Əsxar əleyhissalamın sudan ötürü Kərbalada fəryadı və zalimlərin bunun müqabilində su əvəzinə ona oxun boğazından vurulması və İmam Hüseyn əleyhissalamdan belə bir imtihanın çox ağır və əzəmətli bir imtihandan imtihan olunması, diqqət edin, görün, Həzrəti İbrahim əleyhissalamın bu evladının imtihanın arasında nə qədər fərq var. Hər ikisi Allah yolundadır. Hər iki körpə Allahın sevimli bəndələrindir, bəndələrindəndir. Yəni, İsmail əleyhissalam peyğəmbərdir. Həzrəti Əli-i Əsxar İmam Hüseyn əleyhissalamın paç evladıdır, Peyğəmbərimizin nəslindəndir. Həzrəti Əli Əsqərin ox yarası bu gündə bütün aşıqların qəlbinə dəymiş bir ox yarasıdır ki, bütün aşıqları mübarizəyə tərəf dəvət edir. Necə Həzrəti İsmail əleyhissalamın o fəryadları bir növ mübarizəyə dəvət idi, Allah təbarikə və təala ona bir nur verir və onun dabanının altından bir zəmzəm suyu çıxarır və insanları onlara tərəf gətirir və insanların qəlbində o məkana nisbət, o insanlara, o peyğəmbərlərə, onun nəslinə nisbət bir eşq, məhəbbət verir. Və həmin məsələ Həzrəti İbrahim əleyhissalamın duasında da var ki, buyurur, İlahi, mən evladımı burada qərar verdim, bu körpəni anası ilə, ta inki din bərpa olunsun, ta inki sən biləsən ki, mən imtihandan çıxdım, məndən sonra gələnlər də bilsinlər ki, mən öz evladımla Allaha xatir bütün mübarizələrdə varam, körpə evladımı da bu yolda gətirməyə hazıram, nəinki maşınımı, nəinki evimi, nəinki malımı, nəinki pılı ki mənə yetirmişsən, o sənin verdiyin bütün bu ruzulərdən canımla, evladımla, həyatımla sənin yolunda hazıram, ilahi. Bunlar hamısı bəşərə xəbərdarlıqdır, ülgüdür ki, mübarizə yolunda heç bir məhdudiyyət yoxdur. Fəc əl əfidətən minən naz. İlahi, təhvi iləyhim. İlahi, bəşəriyyətin, bunların məhəbbətin, bəşəriyyətin insanların qəlbində qərar verir ki, insanlar bura tərəf gəlsinlər, insanlar bizim nəslin yolu ilə hidayət olunsunlar. Necə də Həzrəti Rəsulullah sallallahu aleyhi ve sellem elə ki, Allah təbarikə və təala onun gətirdiyi dinin mükafatını vermək istəyəndə Allah özü əmr edir ki, qul la əsəlkum əleyhi əcrən illəl məvəddətə fil qurba. Ya Rəsulullah, de ki, sənin bu zəhmətlərin, bu İslamın, bu Qur'anın, sənin bu zəhmətlərin müqabilində o şey ki, mən bəşəriyyətdən istəyirəm, müsəlmanlardan istəyirəm, onların sənin özüvə və sənin əhl-beytüvə olan məhəbbətləridir. Həmin məhəbbət ki, Həzrəti
İbrahim Aleyhisselam'ın duasında da İbrahim Suresi 37'de evladın xırda körpəni səhrada qərar verməkdən ötürü qəbul olunmuşdur. Vərzuqhum minə fəmrat ləalləhum yaşqurun. İlahi, bütün o neymətlərindən ruzu ver bu evlatlara, mənim nəslimə və bura gələn insanlara, Məkkəyə tərəf gələn insanlara, Kəbə evin ziyarət eləyənlərə. Görün indi, o ki deyirlər ki, Kəbənin savabı ilə ki, vacibdir ora getmək, Kərbalanın savabının arasında fərq, indi insan özü başa düşür ki, Kəbənin tikilməsinin şəraiti hansı bir imtihanla baş verdi və Kərbəla ki, elə həmin Kəbənin yolunda baş verən imtihanlardan biriydi, hansı bir məqama malikdir, hansı bir məqamdadır. Orada olan mübarizə, burada olan mübarizə, orada olan imtihan, körpə uşağın imtihanı, bir gün, iki gün, ondan sonra su gəldi, amma İmam Hüseyin əleyhissalama su vermədilər. Əlavən ki, su vermədilər bu körpüyə, bu uşağı tikə-tikə, belə deyək, başın bədənindən ayrıldılar, ox vurdular və imamın özün hansı bir şəhadətlə. Bunların hamısı ali bir məqamlardır ki, insan doğrudan da bu məqamları əgər dərk eləyə bilsə və özündə və ailəsində və cəmiyyətində uşaq vaxtından, körpə vaxtından o uşaqlara aşılaya bilsə, doğrudan da gözəl bir cəmiyyət, mübariz, müqavimətçi bir cəmiyyət və müstəqil, fitnədən, fəsaddan, şərabxorluqdan, qumarbazlıqdan, bi-iffətlikdən və müxtəlif fitnə fəsaddan uzaq olan bir cəmiyyət yaranar. Allah təbarikə və təala Qur'anı da buna görə göndərib. Qur'an gəlməyib ki, bununla fəqət gözümüzü öpək, gözümüzün üstünə qoyaq-qoyaq kənara. Qur'an tətbiq olunmağından ötürü gəlib və o tətbiq olunmaq hər gün, hər an, hər bir cəmiyyətdən ötürü, hər bir fərdi, ictimai həyatda lazımdır. İmam-ı zaman Əccəlallahu Teala Fərəcəl-i Şərif gəlib Qur'anı tətbiq eləyəcək. Bəs Kərbalanın o faciə və müsibətinin hədəfindən, əsl hədəfindən biri, yəni onun sütunu bu yolda mübarizə, bu yolda müqavimət və körpə uşaqların da gördüyünüz kimi Qur'an-ı Kərimdə də belə mübarizələrdə nə qədər müqəddəm olması, bu gündə hacılar gedirlər və oranı Kəbəni ziyarət edirlər. Necə gedib Kərbəlanı da ziyarət edirlər. Niyə görə Kəbə evinə Kərbəla ziyarətçiləri daha çoxdur? Kəbə evinin ziyarətindən əvvəla Kəbə evinə hər adam gedə bilmir. Xoşbəxt insanlar ki, gedib çıxsınlar. Ora getmək üçün müəyyən mal lazımdır, müəyyən pıldan keçmək lazımdır, müəyyən şərait lazımdır və ilə hamıya vacib deyil. Amma Kərbəlanın ziyarəti necə Kəbə ziyarətinə oxşar bir ziyarətdir. Orada da olan müsibətlərlə yenə də Həzrəti İbrahim əleyhissalamın çəkdiyi o ağırlıq, müsibət, imtihan, onun evlatlarının çəkdiyi müsibəti biz gedib orada nümayiş elətdiririk. Sonra İbrahim əleyhissalam həmin yeni yetmə cavan İsmail əleyhissalamın cavan başında aparır, cavan yaşında Mina dağında qurban kəsməyə və kəsmir də və qan tökülmür orada, fəqət bir qoç qurbanının qanı tökülür. Allah təbarikə və təala orada buyurur ki, və fədəyinə ohum bi zibhin əzim. Ya Rəsulü, ya İbrahim, biz başqa bir səhra olacaq ki, orada həqiqətən də bu sənin yaşadıqların körpə uşağından tutmuş peyğəmbərin canişini olan, balası olan imamına kimi, yəni sənin nəslindən olan evlatlar tikə-tikə doğranılacaq. Amma həqiqi bir səhnə olacaq. Səndə qoymadım o qan tökülsün. Amma orada tüm düşmənlər mübarizə lazım olacaq və zülümlə, zülümkarlıqla mübarizəyə ehtiyac olacaq. Orada onlar həqiqətən qanları töküləcək. Həqiqətən qurban gedəcəklər, bu körpə uşaqlar da qurban gedəcək, Əli Əsxər də qurban gedəcək. Məgər məqam nöqtəyi nəzərdən, imtihan nöqtəyi nəzərdən, yəni
qabili müqayisə deyil. Amma Kəbəyə də gedilməlidir. Görürsən 5 milyona qədər pıllılar gedirlər, şəraiti var. Çün Kərbalada pıl istənilmir və ora gedən xüsusi bir eşqlə gedməlidir. Hətta hədisdə var, borc da olsa al ged Kərbalanı, Aşuranı ziyarət elə orada Ağa İmam Hüseyin əleyhissalamın Kərbalasında Aşura günü və başqa günləri tutaq ki, Ərbəyini çün orada olan eşq xüsusi bir qanlı eşqlə yoğrulmuş bir eşqdir. Ora gedənin savabı xüsusi bir savabdır. Ona görə də ora görürsən, əgər şərait düzəlsə, bəlkə də 100 milyon, bəlkə də 1 milyard insan yığılar ora. Amma şəraiti yoxdur. Hələlik şəraiti 40 milyon, 50 milyon nəfərdir. Bura qədər gedirlər. Ki Allah inşallah təbarik və təala nəsib eləsin bu ildə inşallah biz o ziyarəti tövfiq tapa bilək. Məsələ bundan ibarət idi ki, biz keçən bəhslərimizdə də və bəhsimizin sonunda qeyd etdik ki, bəli, mübarizə və müqavimət meydanında Allah təbarik və təala körpə qundaqları gətirir Kərbəla hadisəsinə qədər tarixdə, Quranda və Allah təbarik və təala heç vaxt istəmir ki, körpə qundaq və ümumiyyətlə kiminsə hansısa zülmlə ona zülm olunsun, onu qanı tökülsün. Allah təbarik və təala Quran-ı Kərimdə diqqət eləyin. Bu qanlar ki, mübarizə yolunda verilir, müqavimət yolunda verilir. Bunlar hamısı paç qanlardır. Bunların ali dərəcədə bir məqamı var. Siz imamlarımız, məsumlar, övliyalar Allaha gecə gündüz yalvarırlar ki, ilahi bizi əgər dünyadan gedməli lazım olsa, mübarizə lazım olsa, bizim qanımızı bu mübarizə yolunda tökə bilək və sənə qovuşa bilək. Onsuz da bu dünyadan keçib gedəcəm. Onsuz da bu ölüm gəlib mənim boynumdan tutub aparacaq mələkələr. Amma ilahi, mən istəyirəm sənə belə o qanım tökülən halətdə, sənin yolunda mübarizə lazımdırsa o halətdə gedim. Və illa Allah təbarik və təala istəmir ki, heç bir qarışqanın elə əyğına bir daş dəysin, elə ona qalmış insan ola. Quran-ı Kərimdə ayəsi var. Elə ki, Həzrəti Habili qardaşı əleyhissalam qardaşı Qabil qətlə yetirir, orada bəyan eləyir ki, bir nəfərin qanı nahaq tökülsə, fəkəənnəma qətələn nasə cəmiya. Elə bir yer üzündə bütün bəşəriyyətin qanın tökmüsüz. Nə qədər dəhşətli, vəhşətli bir günah. Gəlirik Kərbəla səhrasına baxırıq. Mübarizə meydanında, bəli, mübarizə, aşıqlar gələrlər. Malı ilə, canı ilə, qanı ilə, bütün vücudu ilə mübarizə meydanına gələrlər. Elə qorxaqlar tez qaçarlar. Həmin evlatlar ki, həmin körpə ki, Allah təbarik və təala, məsələn, onun bir fəryadına görə Məkkədə, Kəbə evinin ətrafında zəmzəm suyusunu çıxarır. Həmin evlatlardan, həmin körpə, görürsən, mübarizə meydanında bəzən şərait elə olur ki, boğazına ox dəyir və öz atasının qucağında şəhid olur. Mələikələr yazırlar, bir damla qan da yerə düşmədi Kərbalada Əli Əsqərin əleyhissalam boğazından axan paç qanın. Hamısını göydə tutdular. Allah təbarik və təala bəhsimizin sonunda bir neçə, yenə körpə uşaqlar haqqında bir neçə məsələyə qeyd eləyək. Allah təbarik və təala görün, nə qədər məhəbbəti var, nə qədər rəhməti var körpə uşaqlara. Ki, bir ayədə təzə anadan olmuş uşaq haqqında 7 göstəriş gəlir. Diqqət edin, bir insan, bəşər dünyaya gəlir Allahın mərhəmətindən. Elə hər bir üz, hər bir insan dünyaya gələndə Allah onun valideynlərinə 7 əmr verir. Ki, nə bu adı bu körpənin həqqi, hüququ tapdalana. Bəşər bugün gəlib qərb, zülüm daşın ətəyindən töküb, Quranın hər bir ayəsin sürünə-sürünə gəlib, oxuyub, mütaliə eləyib, onu ziyarət eləyib, onu tətbiq eləməlidir. Bədbəx müsəlmanlar bu günləri fitnə-fəsad sayəsində,
qərbin yeritdiyi fitnə-fəsəd sayəsində müsəlman cəmiyyətləri öz quranlarından bu cür istifadə eləyə bilmir. Düşüblər qərbin fitnə-fəsəd proqramlarının mədəniyyətinin dalıca. 7 dəstur gəlir, 7 əmr gəlir uşaq dünyadan gələn, dünyaya gələn kimi. Əvvəl anasına əmr eləyir. Vəl validatu yərdavna əvladahunna həvləyni kamiləyn. Bəqərə surəsi 233-cü ayədə. Elə ki, uşaq dünyaya gəldi, birinci hüququ budur ki, buyurur, anası uşağa 2 il kamil süt verməlidir. Yəni, bu uşağın həqqi hüququdur. Bunu poza bilməzsiniz. Mən kefim istəyir, süt verirəm, kefim istəyir, süt vermirəm. Xeyr, əmr edilir ki, analar 2 il öz uşaqlarına süt verməlidirlər. Əgər istəsələr ki, tamam süt verər, süt verələr uşaqları, nə qədər süt əmməlidir bir uşaq, bir uşağa ana nə qədər süt verməlidir? Bunu Allah təbarikə və təala Qurani-Kərimdə ilin təyin eləyir. Limən əradə ən yutumir rıdaə. Kim istəsə ki, öz evladına tam şəkildə süt versin və körpəni qidalandırsın, ana sütünün özünün hikməti var, hədislər var, nəyə bərabərdir? Bu, sonraki məsələ. Bu, uşağın birinci həzinəsi, birinci hüququ. İkinci buyurur ki, bu vaxt ki, ana öz evladına süt verir, ola bilər, ana elə bir şəraitində olsun ki, imkanı zadı olmasın, ana ki, işləməli deyil. Və ələl məvludun ləhu, yəni kişinin, həyat yoldaşının, o qadının həyat yoldaşının vəzifəsidir ki, rizquhunna və kisfətuhunna bilməruf. Ana evladına süt verir, atanın vəzifəsi nədir? Ata vacibdir ki, bu halətdə həyat yoldaşının xidmətində olsun, onun bütün ehtiyacların, bütün nəyə lazımdırsa, paltarın, geyimin, yeməyin, zadın tam şəkildə təmin eləməlidir. Yəni, onun qulluğunda durmalıdır ki, bu ana öz evladına bu uşağın həqqin hüququn verməlidir. Görürsünüz, bu iki göstəriş, üç göstəriş. Sonra buyurur, dördüncü də buyurur ki, valideynlərin ixtiyarı yoxdur ki, bir-birindən mübahisə eləsə, bir-birindən əsən düzgün gəlməsə gələ uşağın həqqin hüququn pozalar. La tudarrə validətun bivələdiha və la movludun ləhu bivələdihi. Hala gəlsin, ata-ana bir-birindən ixtilaf eləsin və bu uşaq sütsüz, baxımsız qalsın, orada uşağa heç kəs baxmasın. Körpə anadan olmuş təzə uşaqdan söhbət gedir. Beşinci göstərişdə buyurur ki, əgər uşaq dünyaya gələndən sonra onun, bu körpə uşaqçı dünyaya gəlir, onun həyat yolu, onun atası dünyadan getsə, o atasının vərəsələri, yəni onun ola bilər başqa evladı olsun, ya onun atasının atası olsun, onlara vacibdir ki, bu ananı, bu körpəsi ilə, bütün imkanatları ilə saxlasınlar 2 il müddətində. Və ələl varisi misli zalik. Əgər bir müşrik qabağa gəlsə, o atanın varisləri gərək bu uşağı anası ilə bir yerdə saxlasınlar necə lazımdır. Sonra gəlir 6-cı göstərişi verir ki, əgər təvafuqa gəlsələr ata ilə ana bir yerdə ki, bəli, ananın vəziyyəti yaxşı deyil və uşağı tez ağırsınlar sütdən, tez ağırsınlar və uşağa da heç bir zərər olmasa, istəsələr uşağı bir müddətdən sonra ana sütündən ayırıb ona başqa bir yemək verələr. Əgər ata-ana ikisi də bunu istəsə və uşağa heç bir zərər olmasa, fə in əradə fisalən ən təravin minhuma və təşavürün fəla cünaha ələyhima. Əgər bir-birinə məşvərət eləsələr ki, bəli, uşağa da heç bir zərər yoxdur, artıq uşaq böyüyür və hər bir şey öz yerindədir, bu elə olan halətdə deməli uşağı müəyyən müddətdə, bir ildən sonra məsələn sütdən ayırmaq olar. Və əgər görsə, yox, uşağa zərəldir və nəhayətdə 7-ci göstəriş
Bəhsin sonunda istərdim ki, bunu da qeyd eləyəm. 7-ci əmr budur ki, bu körpə uşaq haqqında. Əgər uşağa zərər olsa, ana sütündən ayrılsa, zərər gəlsə, vacibdir ki, gəlsinlər uşağa başqa bir ana tapsınlar, məsələn, bir dayə tapsınlar ki, onun sütü olsun və o uşaq o sütdən qidalansın. Necə Peyğəmbərimizə sallallahu aleyhi ve sellem uşaq vaxtı anasının sütü olmadı, apardılar başqa bir şəhərdə ona dayə tutdular. Fəin ərəddüm ən təstərdi'u əvladəkum, fəla cünahı əleykum. İza səlləmtum, ma atəytum bilmə'ruf. Bəqara suresi yenə 233-də buyurur ki, əgər razı olsuz və ananın müşkülü olsa, öz evladınıza başqa bir dayə, bir ana tapıb, onun sütü olsa, o ilə qidalandırsa, uşağın həqqi, hüququ o ilə körpənin bərpa olunsa, siz eləyə bilərsiniz, başqa bir dayə tutasınız və evladınızı təzə anadan olmuş körpəni bu cür sütlə təmin eləyəsiniz, yəni başqa bir dayə ilə. Vəttəqullaha və ələmu ənəllaha bima təməluna bəsir. Sonda buyurur ki, Allahdan qorxun, yəni Allahın qoyduğu bu qanunlara riayət eləyin və onu bilin ki, Allah təbarək və təala sizin bütün əməllərinizi, istər mənəvi, istər maddi, bütün hərəkətlərinizi dəqiqliyinə bilir. Qurbanəm, Həzrəti Əli Əsgər əleyhissalam bütün bu hüquqların hamısını həm ondan, həm anasından, həm atasından aldılar və zülümlə Həzrəti Əli Əsgərin boğazını pişdilər. Ya Hüseyn, kimsən kimi öz xanimanından keçər? Ya Hüseyn, kimsən kimi öz xanimanından keçər? Kim sənin tək həq yolunda başı canından keçər? Vəssalamu aleykum və rəhmətullahi və bərəkat.